Hörmətli teleinternet tamaşaçıları, sizinlə növbəti görüşümüzə məmnunluğumuzu bildiririk. Sizinlə bu günləri təkrarən bölüşəcəyimiz mövzu Gürcüstanda kompakt məkəndə yaşayan azərbaycanlıların kənd adları toponimlərinin dəyişdirmə prosesi ilə bağlı olan söhbətdir. Təbii ki, biz bu mövzu ilə bağlı bir neçə müddət əvvəl sizinlə bölüşmüşdük. Deməli, bizi dinləyən dinləyicilər bu məsələ ilə bağlı öz fikirlərini bildirənlər olmuşdu. Və biz təkrarən bu mövzuya qayıtmaqda məqsədimiz yenidən bu toplum ilə bağlı olan məsələləri gündəmə gətirməkdə tarixi dövr prosesində baş verən hadisəyə bir qədər geniş mənada yanaşmağımızdır. Deməli, hamıya məlumdur ki, ilk bu toponimlər dəyişdirmə siyasəti 1920-ci ildə Stalin tərəfindən özəl təməli qoyulubdur. Çünki o vaxt Stalin Komünist Partiyasının Bolşevik komissarı vəzifəsində çalışırdı. Bu milli siyasət tarixdə yerləşdirmə adı ilə tanınıbdır. Oktyabr inqilabından sonra Rusiya imperiyası dövründə həyata keçirilmiş ruslaşma prosesinin tam əksinə Sovet İttifaqındakı xalqlar arasında münasibətlərin yaxşılaşdırılmasına istiqamətləndirilmişdir bu proses. Bu siyasət etnik olaraq qeyri-rusların yaşadığı məkanlarda, bölgələrdə yerli xalqların köməyi ilə həyata keçirilibdir. Əsas siyasət, inzibat ərazi sərhədləri etnik çərçivəsi çərçivədə müəyyən edilib və etnik fərqlər ərazi prinsipi əsasında birləşdirilmişdir. Hələ 1940-50-ci illərin əvvəllərindən başlayaraq Krimo-Kartli bölgəsində tarixi adların yenidən dəyişdirilməsinin iri miqyaslı prosesi başlayıbdır. Azərbaycan mənşəli etnografik ərazilər əsas hədəfə çevrilmişdir və bu məsələdə ilk hədəf dəyişdirmə prosesi, baş keçidinin adının Dmanisi, Barmaqsızın adı Calqa, Ağbulağın adının Tetretskaru, Sarvanın adının Marneolu, Lüksemburqun adının Bonnisi və eyni zamanda Qarayazının adının Qardabani kimi adlarla ifadə olunması, dəyişdirilməsi, regionda adların cüzləşdirmə prosesinin inkişaf etməsinə yönəlmişdir. Bu proses davamı ardıcıllıqla keçmiş imperiya dövründə öz təsirlərini göstərmişdir. Çox maraqlıdır ki, belə bir etnografik adların dəyişdirilməsində əsas hədəf Azərbaycan adlarının dəyişdirilməsinə yönəlmişdir. Bu isə bu məqsədin həyata keçirilməsi planlı sürətdə dediyim kimi keçmiş ittifaq dövründən irəli gəlmişdir. Məlumdur ki, İttifaqın ömrünün 70 il müddətində xalqlar arasında olan münasibətlər və adların müəyyən dərəcədə bolşevik prinsipində dəyişdirilməsində etnik xalqların tam mənada partiya strukturuna əsaslanaraq susması qarşısında məcbur qalmışlar. Lakin 1989-cu ildən başlayaraq SSR-nin 70 illik ömrü sona çatdıqdan sonra Gürcüstan özünün suveren müstəqilliyini nail olması və özünün inzibati ərazisində öz ideyalarının həyata keçirilmə prosesi qabağı şəkildə artıq biruzə vermişdir. Bunu da təbii ki, bu məsələnin həyata keçirilməsində ilk növbədə müəyyən məqsədli bir addım atılmışdır. Bu məqsədli addımın əsas səbəbi bir qrup gürcü ziyalısının o dövrə Kostava'nın
rəhbərlik etdiyi təşkilatın aparıcı qüvvələri tərəfindən etnik mənsubiyyətə malik olan azərbaycanlı məkanların, adlarının, kənd adlarının dəyişdirilməsində məqsəd dövlət qarşısında belə bir məsələ qoymuşdu ki, bu adların dəyişdirilməsi gözü dövlətçiliyinin təməlinin perspektivli olması üçün əsas zəruri şərt hesab edilir. Buna istinad olaraq həmin dövrdə, yəni imperiya öz müddətini qurtardıqdan və Gürcüstan dövlət, hüquqi demokratik dövlət qurma təməlinin ilk başlarında bu işə rəhbərlik edən Zviad Kamçatskiya sponsorluq etmişdi. Deməli, biz yanılmarıq. Çünki bu proses həmin dövrdə öz həllini bir növ elə bir həyata keçirdi. Çox acınacaqlı bir hal idi ki, deməli, o dövrdə bir gecənin içində, yəni bir sutka ərzində Bolnis rayonuna da 38 Azərbaycan kəndinin adının dəyişdirilməsi dediyim deməli Kostava'nın rəhbəri getdiyi gürcü mənşəli ziyalıların tələbindən 38 kəndin adının dəyişdirilməsi yerli icra hakimiyyəti, yəni bələdiyyə sədrlərinin, yəni Sakirbol sədrlərinin, eləcə də deputatlarının əli ilə yuxarının göstərişi əsasında deməli, protokollaşdırılmış və rəsmiləşdirilmiş və sənəd təqdim edilmişdir. Və bununla da deməli, Bolnis rayonunda 38 kəndin adını dəyişdirilmə prosesi öz həllini tapmışdır. Sonraki proseslərdə bu qismən də olsa bölgədə digər rayonlarda da özünü göstərmişdir. O cümlədən Dimanis rayonunda bir neçə kəndin adının dəyişdirilməsi və Mərdoğlu rayonunda dəyişdirilmə prosesi onları deməli, biruzə verilmişdir. Və proses bu cür davam etməkdə öz qeyri-qanunu və tarixi ünvanların dəyişdirilməsinə deməli, rəvac olaraq bir addım kimi atılmışdır. Çox qəribə burasıdır ki, deməli, həmin dövrdə Bolnis rayonunun özündə yaşayan, şəhərin özündə yaşayan, deməli, Bolnis şəhərində yaşayan 800 Azərbaycanlı ailəsi çox qısa bir müddətdə şəhərdən çıxarılmış və digər məkanlara və başqa dövlətlərə, o cümlədən qonşu Azərbaycan Respublikasına getmişlər və nəticədə deməli, Bolnis şəhərində etnik təmizlənmə alınmış və gözləşmə prosesi tam mənada özünün qiymətini tapmışdır. Göründüyü kimi bu məsələlər bir qədər müddətdən sonra çox böyük bir narazılığa səbəb olmuşdur. O dövrlər deməli, qeyrət təşkilatı az ki, Azərbaycan icmasına aid olan qeyrət təşkilatı bu məsələnin bir istiqamət alınması üçün artıq Gürcüstan dövlətinin prezidenti Şevirnazi'nin deməli, işlədiyi dövrdə Azərbaycan Respublikasının nümayəndələri ilə birlikdə Bolnis sakinlərinin görüşündə bu məsələ 27 min toplanmış imza ilə prezidentə təqdim edilmişdir. Deməli, sabiq prezident Eduard Şevirnazi görüş zamanı bu məsələ ilə deməli, bağlı olaraq özünün iki vədini ortaya qoymuşdur. Vədin biri, deməli, rayon ərazisində olan yolların normal hala deməli, salınması və digər ikinci məsələ, deməli, inzibati ərazidə olan, yəni Bolnis rayonunun inzibati ərazisində kənd adlarının yer qaytarma məsələsi deməli, gündəmdə olmuşdur. Təbii ki, daimi diqqət mərkəzində olan bu məsələnin həlli zaman-zaman gündəmdə olmasına baxmayaraq, lakin öz qiymətini ala bilməmişdir və bu günə qədər davam etmişdir. Sonrakı proseslərdə artıq Gürcüstanda etnik xalqların zaman keçdikcə hüquqi demokratik
dövlətdə, vətənimizdə həyatının inkişafının əlaqədə olaraq bu məsələyə dəfələrlə qayıdılmışdır və Gürcüstanda Azərbaycan icmasında fəaliyyət göstərən qeyri deməli, hökumət təşkilatlarının fəallığı sayəsində bu məsələlər dəfələrlə deməli, dövlət rəhbərliyini nəzərə çatdırmış, eyni zamanda Avropa Şurasına və Birləşmiş Millətlər Təşkilatının hesabatına göndərilmişdir. Buna baxmayaraq, bu günə qədər bu proseslər davam edir. Əgər biz Gürcüstan dövlətinin özünün müstəqilliyini qazandıqdan sonra, yəni 1989-cu ildə əhalinin siyahıya alınma prosesində Gürcüstanda yaşayan qeyri-gürcü deməli, xalqların ölkə əhalisinin faizini, ölkə əhalisinin 30%-ni təşkil edirsə, 2002-ci ildə deməli, qeyri-gürcü xalqların, yəni milli azlıqların sayı 16% olmuşdur. Və zaman keçdikcə bu proses yenidən azalmağa başlamış və 2014-cü ildə aparılan siyahıya alınma prosesində milli azlıqların deməli ki, artıq sayı faiz etibarı ilə deməli, çox aşağı bir səviyyə yəni, gəlib satmışdır, yəni 11%-ə düşmüşdür. Bu, özü göstərir ki, deməli, imperiya dağıldıqdan sonra Gürcüstan özünün hüquqi demokratik bir dövlət quruculuğu dövründə ölkədə yaşayan qeyri-gürcü xalqların, o cümlədən Azərbaycanlıların, etnik deməli, aborigen bir xalqın zaman keçdikcə onlara məxsus olan milli mənəvi dəyərlərin qeyri-qanunu, heç bir qanuna sökənməyən bir əsasında dəyişdirilməsi prosesi zaman-zaman davam edir. Və bu məsələnin həllinə artıq heç bir bu günə qədər deməli, bir yönüm yaradılmamışdır. Bu prosesin əsas aparılma prosesi, bu adların dəyişdirilmə prosesinin əsas həyata keçirilməsi o dövrdə Gümrü Kartli üzrə qubernator işləyən Levan Mumaladzinin deməli, işlədiyi dövrdə və eyni zamanda onun rəhbərliyi ilə bölgələrdə kənd icmalarında işləyən kənd sakrevol sədrlərinin və deputatlarının əli ilə həyata keçirilmişdir. Lakin tarix həmişə özünün deməli, prosesini deməli, zaman keçdikcə bu prosesin yenidən gündəmə gəlməsini və hüquqi demokratik qaydada bu məsələyə yaxınlaşıb onun həll edilməsinin tələbi həmişə gündəmdə olmuşdur. Bu günləri artıq prosesin belə aparılmasında bəzən gürcü ictimaiyyətinin bir qrup ziyalılarının fikrincə belə bir məsələ ortaya çıxır ki, yəni bu adların, toponomik adların dəyişdirilməsində Abxaziya və Cənubi Osetiya Gürcüstan ərazisindən bir növ qoparıldıqma anı kimi əgər biz desək, qalan sahələrdə, regionun qalan bölmələrində adların dəyişdirilməsində əsas istiqamət belə aparılır ki, kompakt yaşayan azərbaycanlılar olan məkanlarda adların gürcü dilində olması və müəyyən bir zaman müddətindən sonra baxmayaraq ki, orada azərbaycanlılar yaxud da hər hansı etnik azlıq yaşayır, həmin məkanın gürcü dövlətçiliyinə, gürcü ünvanına xas olması prosesinin qüvvəyə minməsi kimi qiymətləndirilir. Və digər tərəfdən ikinci bir versiyada Abxaziya və Osetiya məsələsi Gürcüstanın ümumi ərazi prinsipindən bir növ aralı qalması ölkənin gələcəkdə ərazi bütövlüyündə milli azlıqlar tərəfindən xəlal gətirə biləcək kimi düşünülür. Amma əslində baxsan, heç vaxtı şəxsən Gürcüstanda yaşayan və aborigen bir etnik millət olan azərbaycanlılar Gürcüstan ərazisində xəyanətçilik, dövlət quruculuğuna xəyanətçiliyi olmuşdur. O cümlədən
deməli inzibati ərazidə yaşayan bu etnik azlıqların öz ana torpağı, öz vətəni, öz dövlətinə xainlik kimi qiymətləndirilə bilər. Belə bir proses isə azərbaycanlılara məxsus deyil, onların ünvanına aid deyil. Şəxsən Gürcüstan dövlətçiliyində digər bölgə olan etnik bir deməli inzibati ərazi Samxet-Cavaxetiyadır. Samxet-Cavaxetiya ərazisində gedən proseslərlə Kemokati regionunda gedən prosesləri əgər biz müqayisəli həll etsək, görürük ki, deməli Samxet-Cavaxetiyada heç bir tarixi toponim dəyişdirilməyibdir. Təkcə ittifaq dövründə Bardanovkanın adı deməli Ninosminda kimi əvəz olunubdur. Amma Gürcüstan artıq müstəqilliyini qazandıqdan sonra ötən bu 25-30 il ərzində Samxet-Cavaxetiyada heç bir deməli etnik xalqa məxsus olan toponim adı dəyişdirilməyibdir. Amma Kemokatlidə isə bu proses əksinə tam mənada, qabarıq formada özünü göstəribdir, müqayisəli halda. Ona görə də Gürcüstan dövlətində Samxet-Cavaxeti bölgəsi separatçı ünvanı alıbdır. Amma Kemokatli isə bu sözdən çox uzaqdadır və bunu heç vaxtı Kemokatlidə yaşayan etnik azərbaycanlılara xas etmək mümkün deyil, nə də bu alınmaz. Amma həqiqi real formada bu Samxet-Cavaxetiyə gedən proseslər özü də faktlardan bunu isbat edir ki, həqiqətən də dövlətdə, Gürcüstan dövlətində Samxet-Cavaxeti zonası, regionu separatçı bir ünvan kimi özünün qiymətini almışdır. Hadisələrin gedişi göstərdi ki, deməli, bu məsələ ilə əlaqədar olaraq, deməli, region Pilus həftəlik jurnal qəzetinə intervyu, müsahibə verən dövlət reyestr agentliyinin sədri Sergo Çiyaşvili bildirmişdi ki, bizim saytdə deməli, tarixi ünvan olan toponimlərin dəyişdirilməsi bir problem kimi ortaya çıxmışdır və bu tarixin səhifə olaraq artıq özünü qabarıq formada qoymuşdur. Heç vaxt bu mümkün ola bilməz ki, azərbaycanlılara məxsus olan bu etnik tarixi toponim ya dəyişdirilsin və gürcü adlarından əvəz olunsun. Əlbəttə, o özünün çıxışında bir daha bildirmişdir ki, deməli, bu məsələnin əlaqədar olaraq artıq reyestr agentliyi bu məsələnin həllindən artıq işgüzarlıq işi davam etdirir. Təbii, belə olan halda biz də alqışlayarız ki, dövlətimiz, Gürcüstan dövlətinin müvafiq qurumları bu məsələnin doğrudan da hüquqi, demokratik bir qaydada bu məsələnin heç bir problem olmadan aradan qaldırılması, nizama salınması milli münasibətlərdə eyni zamanda çox millətli vətənimiz Gürcüstanda millətlər arası münasibətlərin inkişafına, hüquqi demokratik dövlətimizin möhkəmlənməsinə, Avropa ailəsinə qovuşmasına bilavasitə bu yaxınlaşdırır. Çünki vətənimiz Gürcüstan çox millətli bir dövlət olduğu tam mənada bütün dünya ölkələrində, dünya xalqlarında, böyük qurumlarda bu özünün qiymətini tapıbdır və Avropa Şurasında ilk növbədə Gürcüstanın Avropa ailəsinə qovuşmağı, addımlamağı bilavasitə tam mənada hüquq qaydada həyata keçirilməsində etnik azlıqların olan münasibətlər, onların aparılan işlərin necə həyata keçirilməsi ilk növbədə gündəmə qoyulur. Məhz ona görə də hələ keçmiş sabiq prezident Mixail Saakaşvilin vaxtında Gürcüstan dövlətinin parlamentində beynəlxalq hüquqi qanun olan deməli, çərçivə konvensiyası, milli azlıqlarla bağlı çərçivə konvensiyası parlamentdə müzakirə olunmuş və Ədliyyə Naziri tərəfindən təsdiqlənmişdir. Yəni, həmin bu qanunda da milli azlıqlara aid olan əsas məsələlər
gündəmdə öz yerini tapmış və hüquqi statusunu almışdır. Belə olan halda cənab Serqoy Tkiaşvilinin Gürcüstan Rejestr Agentliyinin rəhbərinin dediyi sözə biz də şərik oluruq ki, deməli, tarixdə buraxılan bu səhifin yenidən öz qüvvəsində, öz ünvanına qaytarılmasında işgüzarlıq iş aparılır. Biz ümumi istatistikaya nəzər saldıqda gördük ki, deməli, istər indiki hüquqi demokratik dövrdə, istər keçmiş ittifaq dövründə, yəni 20-ci ildən başlayaraq bu günə qədər Gürcüstanda azərbaycanlılara məxsus kənd adlarının dəyişdirilməsinin sayı 60-dır. Yəni bu rəqəm tam mənada deməli Azərbaycan mənşəli kəndlərin adının dəyişdirilməsi 60 saydadır. Alman mənşəli kəndlərin adının dəyişdirilməsi deməli 8-dir. Təbii ki, bu Bolnisdə və Dimanisdə var Alman mənşəli kəndlərin adları. Eyni zamanda deməli sosialist mənşəli kəndlərin adının dəyişdirilməsi 7-dir saydadır və Rus mənşəli ünvanın dəyişdirilməsi isə bir ədəddir. Yəni bu söyləyəcəyimiz tarixin ayrı-ayrı dövrlərində bunun özəli Bolşevik komissarı olan Stalinin tərəfindən qoyulmuş səhv zaman-zaman özünün bəhrəsini bu günə qədər davam etdirmişdir. Təbii ki, bu günləri biz də əminik və inanırıq ki, Gürcüstan dövləti hüquqi bir dövlət kimi bütün ölkə inzibati arasında aparılan işlər bu məsələnin həllində mühüm rejestr agentliyi mühüm rol oynayacaq və ölkəmizdə, vətənimizdə milli münasibətlərin daha da möhkəmlənməsi və qarşılıqlı bütün münasibətlərdə etnik azlıqların fəal iştirakı dövlətimizin quruculuğunun daha da Avropa ailəsinə yaxınlaşıb yüksək səviyyədə iştirakına bir zəmin təməl olacaqdır. Sağ olun, növbəti görüşə qədər.